Salam dostlar, hörmətli tamaşaçılar. Bugün mən sizə Qobustanda bir kitab haqqında danışmaq istəyirəm. Kitabın müəllifi Carlos Castaneda'dır. Rus dilində oxuyan izləyicilərimiz bilirlər ki, bu dünya şöhrətli yazıçıdır. Əsərləri akademik dairələrdə polemika yaratmışdır. Minlərlə oxucuları var. Ən əsas diqqət çəkən mövzu kitabda magiya, şamanizm haqqında olan qədim Meksikanın maqlarının bilikləridir. Dostlar, 3 il yarım bundan öncə Carlos Castaneda'nın kitabını Azərbaycan dilinə tərcümə etmişəm. 3 dildən tərcümə etmişəm bu kitabı. İngilis, Rus və Türk dilindən. Nəyə görə 3 kitabdan tərcümə eləmişəm? 3 dildən tərcümə eləmişəm. Səbəbi ondadır ki, həqiqətən çətin bir kitabdır. Ağır bir mövzudur. Hər insanın başa düşə bilmədiyi bir mövzudur. Röya görmələrin, daxili dünyanın, magik dünyanın, şamanizmin ən ağır biliklərindən danışan, ən qədim biliklərindən danışan bir kitabdır. Ona görə Castaneda'nın kitabını 3 dildən tərcümə etmişəm. Castaneda kimdir? Castaneda Latin Amerikalı bir gənc olub. 50-ci, 60-cı illərdə Yaki qızıl dərili Don Juan adında magın yanında qızıl dərili Don Juan'ın yanında işə başlamışdır, mən belə deyərdim. Magiya sənətini ondan öyrənməyə başlamışdır. Castaneda dərk etmə yolunda ən çox əzimli olan insanlardan biridir. Dərk etmənin hər şey olduğuna inanan bir insandır. Bir çox terminlər gətirmişəm kitaba. Azərbaycan dilinə bir çox neologizmlər gətirmişəm Azərbaycan dilinə. Məsələn, stalkingin nə olduğunu, indulgirləşmə terminini, birinci diqqət, ikinci diqqətin nə olduğunu yazmışam. Terminlərdə izah etməyə çalışmışam. İstərdim ki, bəzi terminlər haqqında fikirlərimi sizinlə bölüşüm. Bunlardan biri, birincisi, birinci diqqətdir. Nədir birinci diqqət? Qədim dövrün maqlarının istifadə etdikləri tərif idi. Gündəlik dünyanın dərk edilməsi və yığım nöqtəsinin adi vəziyyətidir. Bu, sizin bildiyiniz gündəlik həyatınızdakı dərk etmədir, hiss etdiklərinizdir, gördüklərinizdir, davrandıqlarınızdır, yarada bildiklərinizdir. İkinci diqqət nədir? İkinci diqqət çox maraqlı mövzudur. Bu, qədim maqlara görə başqa dünyaların dərk edilməsində istifadə olunan diqqət növüdür. Adətən yuxular vasitəsilə bu dərk etmələrə daxil olmaq olur. Castaneda ikinci diqqətdə çox ünsiyyətdə idi. İnorqanik məxluqlarla, cürbəcür başqa dünyalarla. Bir şey deyə bilərəm ki, Castaneda'nın yazdıqları yalan və cəfəngiyyat deyil. Castaneda'nın yazdıqları doğrudur. Ən çətin kitabı isə Röya görmə məharətidir. Rusça onun adı İskustus Navidinya. İngiliscə The Art of Dreaming gedir. İnanıram ki, dostlar, bu kitab sizə maraqlı gələ bilər. Fəlsəfəni sevənlərə, magiyanı, şamanizmlə maraqlanan insanlar. Buyurun, şəhərimizin mağazalarında kitaba rast gələ bilərsiniz, ala bilərsiniz.